təbi üsullarla min dərdi min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Diqqət, diqqət, kino, televiziya sahəsi, musiqi üzrə skripka ixtisasına yələnmək istəyənlərin nəzərinə aktyor, rejissor, video operator və montaj, jurnalist və telemüxbir, eyni zamanda skripka üzrə mükəmməl musiqiçi olmaq istəyənlər. EFTV-nin nəzdində fəaliyyət göstərən ixtisas kurslarına yazılaraq qeydiyyatdan keçə bilərlər. Dərslər tanınmış və təcrübəli müəllimlər tərəfindən keçirilir. Şansınızı qaçırmadan EFTV-nin yaratdığı bu fürsətdən maksimum yararlanmağın vaxtıdır. Əziz dost, peşəkarlardan dərs al, sən də bir peşəkar ol. Baş ofis, Nəsim rayonu, Ceyhun Hacıbəyli küçəsi 115. Hərbi prokurorluqla üzbəyüz. Əlaqə nömrəsi 055-785-84-83. Türkiyədə təhsil almış, uzun illər Türkiyədə çalışmış uzman mama ginekoloq doktor Aytən Nəcəfəliyeva hal-hazırda Bakıda HB Güvən klinikasında fəaliyyət göstərir. Aytən xanım riskli hamiləliyin təqibi, Doplerlə ultrasəs müayinəsinin icrası, keysəriyyə, normal doğum və bütün növ ginekoloji əməliyyatları açıq və laparoskopik yöntəmlə icra edir. Aytən xanım vaginoplastika, sidik qaçırmanın müalicəsini də uğurla həyata keçirən peşəkar həkimdir. Eyni zamanda sonsuzluğa qarşı mükəmməl müalicə metodları tətbiq edir. Ünvan: Bakı şəhəri, Atatürk Prospekti, Ayna Sultanova heykəlinin yaxınlığı. Əlaqə nömrəsi 055-341-5080. Ala doktor tip kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tip bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, Hicama, stomatolog assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitəsilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-32-58, 070-206-60-26. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Bugün mən Alo Doktor verilişində nevroloq Röyənə Quluzadə sizə həm böyüklərdə, həm uşaqlarda, daha çox uşaqlarda nevroloji xəstəliklərin səbəbləri, diaqnostikası, müasir müalicələri haqqında məlumat vermək istəyirəm. İstəyirəm tamaşaçılarımız biraz aktiv olsun, belə ki, veriliş ərzində bizim telefon nömrələri, yəni canlı zəngimizin telefon nömrələri gedəcək və bu telefon nömrələri vasitəsilə sizin hər hansı bir sualınız varsa nevroloji problemlərlə bağlı. Hər hansı bir sualınız varsa, siz bizə zəng vura bilərsiniz canlı-canlı və biz də çalışacaq ki, müəyyən bir müddət ərzində sizin suallarınızı cavablandıraq. Və belə deyək, uşaq nevroloq olaraq mən istəyirəm ilk növbədə sizə bizim ən çox rastlaşdığımız və valideynlərin ən çox qorxduğu, narahat olduğu xəstəliklər qrupu olan serebral iflic haqqında məlumatdan başlayayım. Ümumiyyətlə, bir çox valideynlər uşaqlarını bizim qəbulumuza gətirəndə, məsələn, yeriməyən, oturmayan, başını saxlamayan uşaqlar, danışmayan, epilepsiyalı tutmaları, qıc olmaları olan uşaqlarını gətirən valideynlər ilk növbədə bizə sualları bu olur ki, doktor, mənim uşağım niyə belə oldu, niyə inkişafı
bu cür nə ləngiyib, niyə otura bilmir, niyə yeriyə bilmir, niyə başını saxlaya bilmir. Və biz əlbəttə ki, belə uşaqları müayinə etdikdən sonra bu səbəbi araşdırmalıyıq ki, nə səbəbdən bu uşaqda bu kimi qüsurlar formalaşıb. Səbəbin araşdırılması çox vacibdir, çünki bu bizim müalicəmizə birbaşa olaraq təsir göstərir. Belə ki, serebral iflic uşaqlar Azərbaycanda 5000-də 1 deməli tezliklə biz belə uşaqları görürük. Və getdikcə də təəssüf ki, bu tendensiya getdikcə artır. Belə ki, çətin doğuşlar birinci növbədə doğuşun asfiksiya ilə olması, yəni valideyndən bir sorğu-sual eləyəndə valideyn çox vaxtı bizə deyir ki, doktor, mənim uşağım göm-göy doğulmuşdu, qapqara doğulmuşdu, doğulanda ağlamadı uşaq, boğulmuşdu. Bax, bu uşaqlar ən böyük risk qrupuna aid olan uşaqlardır ki, hansı ki sonradan bu uşaqlar başını saxlaya bilmir, otura bilmir, inkişafları ləngiyir. Və mən istəyirəm siz efirdə gördüyünüz bax bu şəkillərə diqqətlə baxasınız. Serebral iflic uşaqlarda bizim ən çox gördüyümüz problemlər, görürsünüz uşaq başını saxlamır, boynunu saxlamır, uşaqların ayaqlarında çarpazlaşmalar olur, uşaqlar barmaq ucunda gəzirlər, uşaqların əlləri də yığılmış olur, barmaqları yığılmış olur. Daimi barmaqlarını, əllərini yumulu saxlayırlar. Bax, belə uşaqların biz müalicəsi ilə məşğuluq. Belə ki, deməli, Bakıda fəaliyyət göstərən Reflex Rehabilitasiya Mərkəzi, harda ki, mən fəaliyyət göstərirəm həm baş həkim kimi, həm də oranın baş nevroloqu kimi. Biz bu bərpa mərkəzində, Reflex Rehabilitasiya Mərkəzində, bax, bu kimi serebral iflic uşaqların kompleks müalicəsi ilə məşğuluq. Növbəti gördüyümüz şəkildə artıq biz bu uşağın müalicədən sonra cəmi 10 gün müalicə alandan sonra ayaqlarının tam açılması, dabanlarını tam yerə basması, ayaqlarındakı çarpazlaşmanın aradan qalxmasını görürük. Bu hamısı bizim mərkəzimizdə aparılan müalicələrin nəticəsidir. Yəni, serebral iflic uşaqların səbəbindən asılı olmayaraq kompleks rehabilitasiyasını Reflex Rehabilitasiya Mərkəzində biz uğurla həyata keçiririk. Serebral iflicin digər səbəbləri arasında, yəni dediyim göyərmə, boğulma, asfiksiyadan başqa çətin doğuşlar da çox vacib rol oynayır. Belə ki, valideynlər çox vaxtı deyirlər ki, doktor, mənim uşağım doğulanda mənə dedilər ki, uşağımın başına qan sızma olub. Daha çox 3-cü və 4-cü dərəcəli qan sızmalar uşaqda serebral iflicin əmələ gəlməsinə səbəb olur. Biz bunu müayinələrlə yoxlaya bilirik. Bu müayinələr mütləq doğum evində də aparılmalıdır. Belə ki, beyin sonoqrafiyası deyilən bir müayinə var, beynin uzi müayinəsidir. Bu müayinənin heç bir şuası yoxdur. Bu beyin sonoqrafiyası müayinəsi vasitəsilə deməli, uzi aparatını MG-yə qoyurlar və MG-dən beynin içini görmək mümkündür. Beynin içində qansızma yerini görə bilirik, beyin mədəciklərinin genişlənməsini görə bilirik, uşaqda kəllə daxili təzyiq varsa onu görə bilirik. Yəni ki, əgər sizin də bir yaşına kimi uşağınız var və bu uşaq narahatdır, inkişafı ləngiyir, ağlayır, qıc olur müxtəlif səbəblərdən, belə uşaqları biz çox sadə bir müayinə üsulu ilə, beyin sonoqrafiyası üsulu ilə onun beynində gedən o prosesləri rahat görə bilirik. Dediyim kimi, nəyi görə bilərik? Qansızmanı görə bilərik, təzyiqi görə bilərik, beynin büzüşməsini, beynin balaca qalmasını, inkişaf eləməməsini bu uzi müayinəsi vasitəsilə görə bilərik, kəllə daxili təzyiqi və beyin qüsurlarını görə bilərik. Bu müayinə ilə bəzi beyin qüsurlarını görmək mümkündür. Və dediyim kimi, Reflex Rehabilitasiya Mərkəzində biz tək uşaqların deyil, eyni zamanda böyüklərin də, məsələn, insan beyninə qansızma keçirdir, insult keçirdir, onun rehabilitasiyasını apara bilirik. Bu rehabilitasiyası xüsusi deməli, texnologiya ilə, robotlarla təchiz olunmuş mərkəz var. Bu mərkəzimizdə biz belə xəstələrin robotik kineziterapiyasını aparıq. Məsələn, xəstə insult keçirdib yeriyə bilmir, dəngəsini saxlaya bilmir. Bax, belə dəngəsini saxlaya bilməyən, sərxoş kimi yeriyən, tez-tez yıxılan, bir tərəfi işləməyən xəstələrin biz robot aparatlarla mərkəzimizdə
bərpa eləyirik, təzdən yerimək öyrədirik belə xəstələrə, təzdən ayaq üstə durmaq öyrədirik belə xəstələrə. Və bu təkcə insult xəstələrinə aid deyil, eyni zamanda məsələn xəstə kəllə beyin travması keçirdi və yaxud da ki, onurğadan travma alıb, yıxılıb travma alıb və yaxud da ki, yol nəqliyyat hadisəsi baş verib, bu onurğadan zədə alıb, boyundan zədə alıb, belə xəstələrin hamısı iflic olur. Bir tərəfi işləmir, həm üzünün bir tərəfi işləmir, həm əli işləmir, həm ayağı işləmir və belə xəstələrin çox sürətli bərpasına başlamaq lazımdır. Çox vaxtı belə bir səhv fikir var ki, beyinə qansızma, insult olunmuş xəstələri tərpətmək olmaz. Bu çox səhv fikirdir. Belə xəstələri ilkin vacib olan müayinələrdən ki, radioloji müayinələrdən ki, keçirilir, təcili yardım aparır, reanimasiya, orada bilirik ki, qansızma var və yaxud da ki, işemik insult var. Bu xəstəyə müdaxilə olunur, xəstə ayılır və 3 gündən sonra artıq xəstənin bərpası başlamalıdır. Nə qədər biz bu dövrü uzadırıqsa, gec baş verirsə, o qədər xəstənin qalıq əlamətləri qalır. Bu uşaqlara da aiddir, böyüklərə də aiddir. Yəni, beyində zədə olan insanın nə qədər tez müalicəsi başlayarsa, o qədər bu insanda qüsurlar qalmır. Dediyim kimi, eyni cürünə həm uşaqda, həm böyükdə. Beynin bir tərəfinə qansızma olubsa, beynin bir tərəfində zədə olubsa, məsələn, beynimizin sağ tərəfinə qansızma baş veribsə, travma olubsa, bədənimizin sol tərəfi işləməyəcək, çünki bədənimiz çarpaz impulslar alır beynimizdən. Bədənimizin əks tərəfində həm üzümüz işləməyəcək, gülə bilməyəcəyik, qaşı qaldıra bilməyəcəyik, göz qapanmayacaq, eyni zamanda əlimizdə yığılma olacaq, əl dirsəkdən yığılı olur, ayaqlar pəncə işləmir. Yəni, bu kimi biz, deməli, xəstələrdə qüsurlar görə bilirik. Onu qeyd edeyim ki, bax, bütün bu istər serebral iflic, istər insult xəstələrinin reabilitasiyası üçün, xüsusilə əgər bizi rayonlarda yaşayan, uzaq, bizdən çox uzaqda olan, yəni məsafələrdə yerləşən insanlar dinləyirsə, uzaq rayonlarda olan insanların reabilitasiya imkanları olmur, çünki rayonlarda, kəndlərdə belə imkanlar yoxdur. Onun üçün belə pasiyentlər üçün də biz imkan yaratmışıq. Belə ki, bizim bərpa mərkəzimizin qonaq evləri var, xüsusi otaqlarımız var, harada ki, rayonlardan, kəndlərdən gələn pasiyentlərimiz gəlib orada qala bilirlər 10 gün, 15 gün, 20 gün və bu bərpa müalicələrini orada qalaraq gündəlik bizim mərkəzimizdə keçə bilirlər. Yəni, bu xəstələr üçün də yatmaq şəraiti yaradılıb. Bundan başqa, dediyim kimi, serebral iflic uşaqların səbəblərindən, yaranma səbəblərindən biri də infeksiyalardır. İnfeksiyalardan ən çox biz torç infeksiyası adlandırdığımız mikroblar var ki, bunlar çox vacibdir və ona görə də ginekoloqlar həmişə hamilə qadınları bu mikrobları yoxlatdırırlar və diqqətli olmaqlarını tələb edirlər. Bunlar hansıdır? Məsələn, rubelladır, toksoplazmadır, sitomegalovirusdur, gerpesdir. Bu adını saydığım mikroblar, bunlar bətin daxilində olan uşağın beyninə çox ağır zədə vururlar. Beyində qüsura səbəb olurlar, uşağın anadan gəlmə kör doğulmağına, anadan gəlmə kar doğulmağına səbəb olurlar. Uşağın mikrosefal doğulmağına səbəb olurlar, yəni uşağın başı balaca olur, inkişafdan geri qalır uşaq. Ona görə də analar mütləq yoxlanmalıdır və müəyyən bir müalicələrlə bax, bu infeksiyaların neytrallaşdırılmasına kömək eləmək lazımdır. Yox, əgər uşaq bu problemlə artıq doğulubsa, bunun da erkən müalicəsi vacibdir. Nə vaxt biz bilə bilərik ki, uşağın artıq problemi var? Birincisi doğulan kimi, yəni doğum evində ultrasəs müayinəsi, uşağın beyni yoxlanırsa və biz görürüksə, uşağın başında təzyiq var, mədəciklər genişlənib və yaxud da ki, görürük ki, qansızma var, ikinci dərəcəli, üçüncü dərəcəli, ağır qansızma. Yəni, yüngül qansızmalar çox ağır qüsur qoymur, yəni çox vaxtı birinci və ikinci dərəcəli qansızmalarda ağır qüsur görmürük uşaqlarda, amma üçüncü və dördüncü dərəcəli qansızmalarda burada artıq biz çox ciddi qüsurlar görürük uşaqlarda. Ümumiyyətlə, valideyn nə zaman hiss eləyə bilər ki, mənim uşağımda nə isə problem var? Valideyn 3 ayından uşağında hiss eləyə bilər bu problemi. Necə hiss eləyə bilər? Məsələn, 3 aylıq uşağını üzü üstə qoya bilər. Üzü üstə qoyur və uşağı səsləyir. Üzü üstə qoyulmuş uşaq, sağlam uşaq 3 ayında artıq yerdən başını qaldıra bilir.
valideyninə, yəni baxa bilir, üzünü bir tərəfə, digər tərəfə çevirə bilir. Əgər sizin 3-4 aylıq uşağınız qarnı üstünə qoyanda o başını yerdən qaldıra bilmirsə, başını çevirə bilmirsə, bu problemdir. Bunu mütləq şəkildə gözləməyin ki, bir az 5 ayında, 6 ayında bu düzələcək. Bunu təcili üstünə düşmək lazımdır və təcili nevroloqa göstərmək lazımdır. Nevroloq da biz təyin edirik ki, hə, uşaqda bu problem var. Bizim belə bir imkanlarımız var mərkəzimizdə. Həm neurosinoqrafiya eləmək, yəni uşağın həm beynini uzi ilə yoxlaya bilirik, həm digər neurofiziyoloji üsullarla, elektroensefaloqramma ilə yoxlaya bilirik və dəqiq təyin edirik ki, bəli, problem var və problemə uyğun da biz təcili müalicələrə başlayırıq. Əgər bir az valideyn gecikibsə, məsələn, 6-7 ayında yenə də hiss eləyə bilər ki, mənim uşağım fərqlidir. 6-7 ayında uşaq artıq əllərindən tutanda yerdən özünü qaldırır, oturduğu vəziyyətdə özünü saxlamağa çalışır. Yəni, sizin uşağınızın 5-6-7 ayında uşağın əlindən tuturuqsa, o özünü yerdən çəkib qaldıra bilmirsə, başı arxaya doğru sallanırsa, başını, boynunu çəkib düzəldə bilmirsə, bax, bu da problemdir. Buna da diqqətli olun. Yəni, bu ən sadə şeylərdir ki, valideynlər ev şəraitində bunu uşaqlarında yoxlaya bilərlər, təyin edə bilərlər. Uşağın tutması çox vacibdir. Məsələn, 3-4 ayından başlayaraq uşaq hər hansı bir əşyalara doğru maraq yaranır, əlini uzatmağa başlayır. 4-5 ayından artıq barmaqları ilə oynayır, barmağını ağzına aparır. 6 ayından artıq qığıldamağa başlayır. Yəni, bu əlamətlər uşağınızda yoxdursa, bax, buna da diqqət eləməlisiniz. Çünki burada da uşaqda ləngimə var deməkdir və bunu mütləq diaqnostika eləmək lazımdır. Serebral iflic uşaqların müxtəlif növləri var. Yəni, səbəbdən asılı olaraq. Məsələn, bəzi uşaqlarda anada rezus konflikti olanda, qrup konflikti olanda uşaq sapsarı doğulur. Doğulandan sonra daha doğrusu sarılmağa başlayır və bu sarılıq çox uzun müddət davam edir. 20 gün, 1 ay və qan müayinələri vasitəsilə təyin etdikdə biz görürük ki, çox yüksək rəqəmlərdə o sarılıq maddəsi ki var, bilirubin, çox yüksəyə qalxıb. Bu maddə çox zəhərli maddədir. Bax, bu sarılmanı yaradan maddə. Bilirubin çox zəhərli maddədir və bu maddə beynə çox ciddi zədə vurur, geriyə dönməz zədə vurur. Yəni, onun vurduğu zədəni sonradan bərpa eləmək çox çətindir. Bəzən isə ağır dərəcələrdə heç mümkün deyil. Sarılıqla doğulan uşaqlarda biz çox vaxtı hiperkinezlər görürük. Bir yaşından sonra görürük ki, uşaq əsir, əli əsir, başı əsir, boynu əsir və müalicəsi də çox çətin olur. Serebral iflicin bir forması var ki, bu tonusla olur. Buna spastik forma deyirlər. Çox vaxtı yarımçıq doğulubsa uşağınız, 7 aylıq, 6 aylıq, 8 ayına təzə keçmiş, çətin doğuşla. Bax, bu yarımçıq doğulmuş, çox vaxtı 7 ayında doğulmuş uşaqlarda hipoksiya fonunda spastik forma, yəni tonuslu serebral iflic formalaşır. Tonuslu serebral iflicdə mən verilişin əvvəlində göstərdiyimiz o şəkillərdəki kimi uşaq bədəni daş kimi olur. Yəni, valideyn görür ki, artıq 9, 10, 11 ayı 1 yaşına uşaq artıq bədəni bərkiyir. Uşaq barmağın ucunda, addım attırırıq barmağın ucundadır, boynu sallanır, əlləri yumruqda, dirsəkdən bükülmüş, ayaqlar bir-birinin üzərində, x-vari, yəni, hətta bəzi uşaqlarda o qədər yüksək tonus olur ki, boynunu qatlayır arxaya, qucağımızda körpü kimi uşaq vəziyyət alır. Bax, belə yüksək tonus, generalizə hipertonuslar ola bilir uşaqlarda ki, bu da spastik serebral iflicdir. Bunların da hər formasından və ağırlıq dərəcəsindən asılı olaraq müalicəsi var. Əgər uşağın bütün bədənində yüksək tonus varsa, bunun üçün xüsusi dərmanlar var. Dərmanlar kömək eləmirsə, bəzən olur çox ağır formalarda və yaxud da ki, dərmanlara öyrəşmə yaranırsa uşaqda müəyyən müddətdən sonra. O zaman xüsusi əməliyyatlar var, pompa əməliyyatları aparılır və yaxud da ki, beyin və onurğa beynində bəzi kökçüklərin kəsilməsi, rizotomik əməliyyatlar olunur və bu əməliyyatlar vasitəsilə uşağın tonusunu azaltmaq olur.
Amma yenə də hər şey dərəcəsindən asılı olaraq və uşağın apardığımız müalicəyə verdiyi reaksiyadan asılıdır. Yəni, yüngül formada ayrı müalicə aparırıq, ayrı formada, ağır formada ayrı müalicə. Bəzən isə olur, uşaqda bədənində yox, məsələn, sırf ayaqlarında tonus yüksəkdir. Uşaq əllərini yaxşı işlədir, amma ayaqlarını işlədə bilmir. Bu spastik diplegiyadır. Ayaqlarında tonus olur, uşağın ayaqlarını bükmək mümkündür, daş kimi saxlayır, yenə də balerina kimi barmaqların ucunda gəzir. Bax, bunun isə müalicəsi ayrıdır və xüsusi iynələr vasitəsilədir. Bunun adı botulina terapiyadır. Bir iynə ilə, bir tək iynəni biz uşağın ayaqlarına vurmaqla onun ayaqlarının tam yumşalmasına səbəb oluruq. Ayaqlarını tam açılır, dabanlar tam yerə dəyir. Və bundan sonra biz artıq uşağın yeriməyinin üzərində işləyə bilirik. Çox vaxtı belə uşaqlar, hansıların ki, əlində ayağında yığılmalar gedir, səhvən belə uşaqları çox tez əməliyyatlara alırlar. Bu çox səhvdir. Dünyada belə bir şey yoxdur. Dünyada adətən belə uşaqları çox gecikmiş, 7, 8, 9 yaşından sonra əməliyyata götürürlər. O da yalnız digər müalicə üsulları kömək etmədikdə. Ona görə yadınızda saxlamalısınız ki, müalicələr Hipokratın dövründən müəyyən belə deyək, pillələrlə aparılmalıdır. Birinci müalicə sözləndir. Psixoterapiya deyirik buna, sözlə müalicə. Sözlə müalicə ağır vəziyyətlərdə kömək eləmirsə, dərmanla, həblərlə, iynələrlə müalicə. Bunlar kömək etmədikdə yalnız son variant. Yəni, əməliyyatla aradan qaldırmaqdır. Ona görə, belə serebral iflic uşaqların çox erkən əməliyyat olunmasının əksinəyik və valideynlərə də buradan müraciət edirik ki, uşaqlarınızı tez əməliyyata salmayın. Çünki belə tonuslu uşaqlarda bu tonus zaten daimidir. Yəni, beyin müalicəsi olunmadıqca belə uşaqların tonusu daimə olacaq. Beyin müalicə olunmalıdır ki, tonus getdikcə azalsın və uşaq dərmanından asılı olmasın. Və bu beyin müalicələri haqqında da mən sizə danışacağım. Ona görə də əgər uşağın tonusunu həblə, adi bir neçə bərkiyən əzəllərinə vurulan iynə ilə aradan qaldırmaq mümkündürsə, qətiyyən əməliyyata salmaq olmaz. Nəyə görə? Əməliyyatın məqsədi yığılmış vətərləri, qısalmış vətərləri uzatmaqdır. Onu da necə uzadırlar? Vətəri kəsirlər, iki yerə bölürlər. İki yerə böləndən sonra onları ucuca birləşdirirlər, tikirlər. Onda nə olur? Bax, bu qalınlığında olan vətər yarıya böləndə yarı bayarı onun həcmi azalır vətərin. Vətərin həcmi azalır və təsəvvür edin ki, bax, bu əməliyyatı bir il yarım, iki il, üç il eləyəndən sonra bir də vətər yığılmağa başlayır. O yarıya bölünmüş vətər daha da qısalır və vəziyyət daha da ağırlaşır. Ona görə, əgər çıxış yolu varsa, çox ağırlaşmayıbsa uşaqlar, mütləq şəkildə daha konservativ üsullardan, yəni ki, dərman, iynə, botulina terapiya, fizioterapiya deyilən üsullardan istifadə eləmək lazımdır. Əlbəttə, pasiyent çox ağırdırsa və xəstə çox gecikdiribsə, heç bir evdə idmanlar eləməyibsə, uşağın oynaqları ilə işləməyiblərsə və vəziyyət çox ağırlaşıbsa, əyilmələr artıq sümüklərə də keçibsə, bu zaman artıq konservativ üsullar yaramır heç nəyə və o zaman artıq radikal, yəni əməliyyat üsullarından istifadə olunur. Ona görə görürsünüzmü, yenə də burada valideynin nə zaman müraciət etməsi, nə qədər intensiv uşaqla işləməsi çox vacibdir. Beyin zədələnməsi alan uşaqlarda və həm də böyüklərdə beynin müalicəsi üçün ən müasir təbabət yeni bir müalicə üsulları təklif edir. Buna kök hüceyrə transplantasiyaları deyilir. Şükürlər olsun ki, artıq 2 ilə yaxındır. Azərbaycanda bu kök hüceyrə transplantasiyalarını da etmək mümkündür. İndiyə kimi bu bizim üçün bir yuxu kimi idi ki, yəni biz bu köçürülmələri eləyə bilək. Lakin artıq hal-hazırda bu kök hüceyrə, xüsusilə mezenkimal kök hüceyrə transplantasiyalarını biz Azərbaycanda eləmək imkanımız var. Yeganə bir laboratoriyadır ki, əməkdaşlıq etdiyimiz bu laboratoriyadan biz uşağın və böyüyün çəkisinə uyğun kök hüceyrələr alırıq və onu köçürmə yolu ilə deməli, xəstəyə yeridirik.
Hansı xəstələr kökü-ciyərə müalicəsindən effekt ala bilər? Bax, birincisi, yarımçıq doğulmuş serebral iflic uşaqlar, mikrosefaliyası, başı balaca olan, inkişaf eləməyən uşaqlar, ağır əqli geriliyi olan, ağır autizm sindromu olan uşaqlara bax, bu kökü-ciyərləri köçürdükdə, belə uşaqların beyinlərində sürətli inkişaf getməyə başlayır. Çünki kökü-ciyərə yeni doğulmuş uşaqların, sağlam yeni doğulmuş uşaqların göbəyciyəsindən hazırlanır. Uşağın çəkisinə görə təxminən 50 milyondan 100-150 milyona kimi hüceyrə köçürülür. Təsəvvür edin ki, olmayan və zədələnmiş hüceyrələrin yerinə biz yeni partiya hüceyrələr yönəldirik bir orqanizmə. Və bu hüceyrələr, kök hüceyrələr beyində həm yeni hüceyrələrin əmələ gəlməsini təşviq edir, eyni zamanda sinir beyində ümumiyyətlə beynin işləməsi üçün ən vacib olan şey sinapslardır. Yəni hüceyrənin bir-birinə danışmasıdır. Hüceyrələr bir-birinə nə qədər çox körpü kimi bir-birinə əlaqədə olarlarsa, bir o qədər çox beyin daha sürətli inkişaf eləmiş olur. Və bu adını sadaladığım xəstəliklərdə beyin hüceyrələri arasında olan əlaqələr çox zəif olur və bizim bu köçürmələrimiz, kök hüceyrə transplantasiyalarımız, mezenkimal transplantasiyalar, bax bu cür insanların, uşaqların və böyüklərin beyninin bərpası üçün ideal müalicə hesab olunur hal-hazırda. Yəni bu müalicələrdə kompleks müalicənin içərisində istifadə eləməklə müalicənin daha qısa zamanda daha yaxşı nəticə almalarına biz şərait yarada bilirik. Eyni zamanda böyüklərdə də biz kök hüceyrə transplantasiyasını tövsiyə eləyirik. Məsələn, insult keçirtmiş xəstələrə, ağır insultlara və yaxud da ki, nəqliyyat travması alan, məsələn, yol nəqliyyat hadisəsində avariyada onurğası zədələnmiş, beyni zədələnmiş insanların beyninin, onurğa beyninin və baş beyninin bərpası üçün bütün dünyada ən müasir regenerativ təbabət hal-hazırda kök hüceyrələrin köçürülməsidir. Və bununla maraqlanan insanlar da bizimlə əlaqə saxlaya bilərlər və bir cəhətdən də biz onlara kömək eləyə bilərik. Bu dediyimiz xəstəliklərin hamısında, xüsusilə uşaqlarda, əqli geriliklər olur. Yəni, uşağın nitqi, davranışı, inkişafı, qavraması yaşından çox-çox geri qalır. Bir çox uşaqlar, yəni heç bir zədəsi olmur bədənində, yəni serebral iflic diaqnozu yoxdur. Uşaq, məsələn, 5 yaşında uşaqdır, amma davranışı, nitqi, özünü aparmağı, qavraması 1 yaşındakı kimi qalıb, 2 yaşındakı kimi qalıb. Belə uşaqları da bizim yanımıza çox gətirirlər valideynlər. Belə uşaqlarda ilkin növbədə müayinə başlamalıdır bu geriliyin səbəbini araşdırmaqdan. Çünki səbəbini bilməsək, düzgün uşağı müalicə də eləyə bilməyəcəyik. Səbəblər çox fərqli ola bilər, yüzlərlə səbəb ola bilər. Bunları səbirlə araşdırmaq və valideynlərə də təfsir edirəm ki, yəni həkimin məsləhət gördüyü bəzi testlər, bəzi diaqnostik üsullardan mütləq şəkildə istifadə eləsinlər, imtina eləməsinlər. Çünki, baxın, əqli ləngimə və əqli geriliklərdə biz birinci növbədə uşağın başını ölçürük. Başı böyükdür, kiçikdir, yaşından geridir, yoxsa yox. İkinci növbədə testlər eləyirik. 5 yaşına kimi uşaqlara Denver 2 testi var. Bu testlə biz uşağın bütün hərəkətlərini qiymətləndiririk və müəyyən edirik ki, bu uşaq yaşından yaşındadır, yəni ki, yoxsa yaşından müəyyən hərəkətləri geri qalır. Nəyi geri qala bilər? Nitqi geri qala bilər, sosial aktivliyi, digər uşaqlarla və insanlarla ünsiyyəti geriyə qala bilər, özünə qayğısı geriyə qala bilər, yəni geyinməyi, soyunmağı, tualet vərdişləri, bunlar geri qala bilər, motorik hərəkətləri, qaba motor deyirik, kobud motor hərəkətləri geri qala bilər. Yəni, neyə bilər? Uşaq çatıb 5 yaşına, məsələn, pləkəni tək çıxa bilmir, tək düşə bilmir, hələ ki, velosiped sürməyi öyrənə bilmir, qaşıqdan, çəngəldən istifadə eləməyi öyrənə bilmir. Bunlar da hamısı qaba motor bacarıqların olmasıdır. Kiçik motor bacarıqları uşağın ləngiyə bilər, məsələn, qələmi tutmağı öyrənə bilmir uşaq, 5-6 yaşına çatıb və yaxud da ki, düymələməyi öyrənə bilmir və s. kimi. Yəni, bunların hamısını biz testlər vasitəsilə tam dəqiqliyinə təyin edirik. Bəzi uşaqlarda xüsusilə mən qeyd eləmək istəyirəm.
qohum nikah olan uşaqlarda, valideynlər qohum olan, qohumlar arasında müəyyən genetik xəstəlikləri olan deməli ailələrdə biz uşağın üz quruluşunu, bədən quruluşunu diqqətlə müayinə edirik. Nəyə görə? Çünki belə bir termin var, buna stigmalar deyirlər, disembriogenetik stigmalar. Yəni, bədəndə olan, üzdə olan xırda qüsurlar bizə xəbər verə bilər ki, bu uşağın inkişaf ləngiməyinin səbəbi genetik xəstəlik ola bilər. Məsələn, adi bir şey, qulağının yerləşməyi göz xəttindən çox yuxarıdır, göz xəttindən çox aşağıdır. Gözlərinin yerləşməsi, gözlər bir-birinə çox yaxın yerləşir və yaxud da ki, çox aralı yerləşir. Burun yəhəri, burnun quruluşu, burun dodaq arasındakı məsafə və yaxud da ki, alnın özünün yerləşməsi, alnın qaşa yaxın yerləşməsi və s. kimi. Əllərdə olan qüsurlar, barmaqlara fikir veririk, ovucun içinə fikir veririk. Yəni, burada olan xırda-xırda qüsurları biz toplayırıq. Və bunların əsasında valideynə bildiririk ki, bax, sizin uşağın bədənində, üzündə, quruluşunda bu kimi qüsurlar var. Bu qüsurların dünya belə bir bizə protokol verib ki, əgər uşağın bədənində, inkişafı geri olan uşağın bədənində iki böyük qüsur, bir kiçik qüsur varsa, biz bunda genetik xəstəlikdən şübhələnməliyik və ona uyğun olaraq uşağa genetik testlər verməliyik. Bu genetik testlər də fərqlidir uşağın əlamətlərindən, onun yanaşı xəstəliklərinin olub-olmamasından asılı olaraq fərqlidir. Ya biz xromosomları saya bilərik, ya biz tam geni yoxlaya bilərik, ya onun ikiləşməsini yoxlaya bilərik. Yəni, fərqli-fərqli genetik testləri uşağın probleminə uyğun olaraq biz məsləhət görürük və valideynlərə izah edirik ki, siz bu genetik testi verməklə bir neçə suala cavab vermiş oluruq. Nə ki suallara? Birincisi, bu uşağın əqli geriliyinin, inkişaf ləngiməsinin səbəbi genetikdir, irsi xəstəlikdir, yoxsa yox. İkincisi cavab veririk. Bu genetik xəstəlik sağala bilərmi, uşaq irəli gələ bilərmi, yoxsa yox. Nəyə görə? Bəzi genetik xəstəliklərdə, yəni irsi olmağına baxmayaraq, mutasiya olmağına baxmayaraq, onlar daha yüngül gedişlidirlər və belə uşaqlarda müəyyən müalicələr nəticəsində irəliləyişlər əldə eləmək olur. Üçüncü nə sualı cavab veririk? Bu uşağın əqli geriliyi, bu cür qüsurlu uşaq ana nəsliyindən gəlib, ötürülüb, yoxsa ata nəsliyindən ötürülüb? Dörd nə sualına cavab veririk? Sizin gələcək uşaqlarınızda və yaxud da ki, uşaqlarınızın uşaqlarında eyni bax bu uşaq kimi xəstə uşaq doğulma ehtimalı var mı, yoxsa yox mu? Görürsünüz, nə dərəcədə vacib deməli, suallara biz bu genetik testlər vasitəsilə cavab verə bilərik. Hansı ki, bu suallara biz bu müayinələri vermədən cavab verə bilmərik. Çünki valideyn çox vaxt soruşur. Xüsusilə, əgər birinci uşağı əqli geri, qüsurlu doğulubsa, deyir doktor, mənim ikinci uşağımda da belə xəstə uşaq doğulma ehtimalı varmı? Və yaxud ümumiyyətlə, mənim sağlam uşağım olma ehtimalı varmı? Mənim bəs övladlarımın uşaqlarında sonra belə xəstə uşaqlar doğula bilərmi? Bax, bu sualların hamısını biz cavablandırmaq üçün bu testlərdən istifadə eləməliyik. Əqli inkişafı ləngiyən və əqli geri uşaqlar. Nə zaman biz bu diaqnozları istifadə edirik? Valideynlər bilsinlər ki, biz 6 yaşına kimi uşağa əqli inkişafın ləngiməsi deyirik. Çünki o yaşa kimi uşaqlara ciddi nəticələr əldə eləmək olur. Müalicə edib ciddi nəticələr əldə eləmək olur. Uşaq artıq 6 yaşından keçibsə, yəni 7, 8, 9 yaşı var, amma hərəkətləri özündən 1, 2, 3 yaş geridirsə, bu artıq ləngimə deyil, bu artıq əqli inkişafın geriliyidir. Əqli inkişafın geriliyinin də dərəcəsi var. Yəni, yüngül dərəcəli var, orta, ağır dərəcəli əqli geriliklər və burada o IQ dediyimiz koeffisiyentdən istifadə edirik. Bu nə qədər aşağıdırsa, o qədər uşağın əqli inkişafı da geridir. Bu cür nə ləngiməsi olan, iflici olan, geriliyi olan uşaqların ən böyük problemlərindən biri də bir çoxunda yanaşı olaraq epilepsiyanın olmasıdır. Epilepsiya ümumiyyətlə bilirik ki, elə bir xəstəlikdir ki, bu xroniki xəstəlikdir. Bu, tətiklənməyən qıcolma tutmalarının baş verməsidir. Yəni, epilepsiya xəstəliyində insan fərqli-fərqli
qıc olmalar, tutmalar baş verir, huşunu itirir, yıxılır. Bəzi epilepsiyalarda heç huşunu itirmir, heç yıxılmır. Bəzi ətraflarında yığılmalar olur, qıc olmalar olur, amma o xəstənin huşu aydındır. Ona görə epilepsiya çox mürəkkəb xəstəlikdir. Və həm də hər huşu gedib yıxılan insana da epilepsiya demək olmaz. Və yaxud da ki, insanın huşu getmir, amma əlində başlayır xırda-xırda əsmələr, yığılmalar. Bu da o demək deyir ki, bu xəstənin epilepsiyası yoxdur, çünki onun huşu aydındır. Xeyr, epilepsiyanın çox müxtəlif formaları var. Və epilepsiyanın diaqnozunu qoymaq üçün mütləq həkim nevroloq, xüsusilə epileptoloq məşğul olmalıdır. Bu mütəxəssis mütləq elektroensefaloqrammanı bilməlidir. Yəni, bu epilepsiyanı müayinəsini bilməlidir ki, düzgün diaqnoz qoysun. Ümumiyyətlə, epilepsiyaları biz kobud desək, bir neçə qrupa bölə bilərik. Birincisi, bölə bilərik xoş xəstəli epilepsiyalar. Yəni ki, xoş xəstəli epilepsiyalarda xəstədə tutmalar baş verirsə də, bu, xüsusilə uşaq yaşlarında olur. Uşaqlarda tutmalar, qıc olmalar baş verir. Amma qıc olmalar baş versə də, uşaq ayılandan sonra tam normaldır. Heç bir uşaqda qüsur qalmır. Və bunlar yaşa bağlıdırlar. Yəni, müəyyən yaşdan sonra bu uşağın tutmaları müəyyən müalicələr nəticəsində, bəzən də müalicəsiz, öz-özünə keçib gedir. Bu, yaşa bağlı epilepsiyalardır. Bəzi epilepsiyalar isə simptomatik epilepsiyalardır. Bunlar yaşa bağlı deyil. Hətta böyük yaşlı insanlarda da bu cür epilepsiyaları görürük. Bunların mütləq müalicəsi olmalıdır. Müalicə olunmasa, dərmanlar içməsələr belə insanlarda qıc olmalar, tutulmalar, yıxılmalar, dil qatlanmalar və s. kimi ağır vəziyyətlər keçirdə bilərlər. Uşaqlarda xüsusilə 6 ayından deməli, 3-4 yaşına kimi uşaqda biz çox vaxtı qızdırma ilə görürük epilepsiyaları. Bu nə deməkdir? Yəni, uşağın qızdırması qalxanda artıq 37-38-ə çatan kimi uşağın qıc olma baş verir və görünüşcə əslində çox çətin qıc olmalardır. Biz buna febril qıc olmalar deyirik. Febril qıc olmalarda qızdırma qalxanda uşağın gözləri gedir arxaya, dişləri qıcanır. Bəzən əllərində əstmələr başlayır, iki tərəfli, bəzən ayaqları qıc olur, cəng olur, ağzından hətta köpük gələ bilər. Bax, bu cür ağır formalarda uşaq generalizə tonik-klonik tutma keçirdə bilər. Amma tutma adətən bir neçə dəqiqədən artıq çəkmir, yəni maksimum 2-3 dəqiqə. Uşaq sonra özünə gəlir, çox vaxtı qıc olmalardan sonra uşaq yatır. Yatır və dediyimiz kimi çox vaxtı hər qızdırma keçirdəndə bax, uşaq bu cürünə qıc olmaları uşağın davam edir. Febril qıc olmalar, əgər düzgün diaqnoz qoyuldusa ki, bu həqiqətən febril qıc olmadır, yanaşı başqa problemlər yoxdur və biz bunu elektroensefaloqramma vasitəsilə də, yəni dediyimiz xüsusi aparat var, bu bütün epilepsiyalarda qızıl standart hesab olunur, elektrodları başa düzürük. Bu elektrodlar vasitəsilə beynin siqnalları kompüterə ötürülür və biz orada beynində baş verən prosesləri kompüterdə görürük və orada baş verən dəyişiklikləri kompüterə yazılanda orada müəyyən ocaqların olması, bu ocağın fokal olması, bir yerdə olması və yaxud da ki, beynin hər yerinə yayılması, beynin ümumi vəziyyəti necə olması, beynin yetkinliyi yaşına uyğundurmu, yoxsa yox. Bax, bütün bunların hamısını bu elektroensefaloqramma adlandırdığımız müayinə vasitəsilə biz yoxlaya bilirik və dəqiq diaqnoz qoya bilirik. Febril qıc olmalar çox nadir olduqda, heç onları bəzən dərman da, epilepsiya dərmanı da, yəni epilepsiya əleyhinə dərmanlar da təyin olunmur. Çox vaxtı sadəcə qızdırmanı izləmək, qızdırmanın vaxtında qabağını almaq lazım gəlir və uşağın immuniteti ilə məşğul olmaq lazım gəlir. Yəni immunitetini qaldırmaq. Əgər uşağın burun-boğaz problemləri varsa, burunda ət, boğazda ət, tez-tez xəstələnmə, boğaz gəlmə, bunları müalicə eləmək lazımdır, əsas xəstəliyi. Bəzi epilepsiyalar var, bunlar çox belə qeyri-adi formada keçir, buna biz absans epilepsiya deyirik. Yəni, belə uşaqlarda bədənində yığılma, gözlərin qatlanması falan, belə bir şeylər olmur. Bu uşaqlarda göz dirənməsi olur. Yəni, valideynlər çox vaxtı görürlər ki, məsələn, çox vaxt bu 3-9 yaş arası uşaqlarda olur. Uşaq bir nöqtəyə baxdı, yəni yazı yazdığı yerdə, dərs oxuduğu yerdə qəfil dayandı
Dayandı, bir nöqtəyə gözünü zillədi, baxdı. Heç bir hərəkət eləmir. Biz uşağı çağırırıq, uşaq eşitmir, bizə reaksiya vermir. 1-2 dəqiqə keçəndən sonra uşaq yenidən öz işinə davam eləməyə başlayır. Yəni yıxılmır, özündən getmir, yalnız gözü dirənir. Bax, bu çox nadir epilepsiyalardan olan absans epilepsiyadır. Buna valideynlər diqqət eləsinlər. Çox vaxtı məktəbdə müəllimlər belə uşaqlardan valideynlərə şikayət edirlər. Deyirlər ki, doktor, deyirlər ki, yəni sizin uşağınızda diqqət yayılması var. Uşağınız dərsə fikir vermir, fikri başqa yerdədir, gözü bir nöqtəyə baxır, uşaq gedir sanki. Bax, belə uşaqların valideyni diqqətli olsunlar. Bu diqqət yayılması çox vaxtı, bax, bu epilepsiyanın bir növündə də görə bilərik. Amma eyni zamanda, əlbəttə ki, düzgün diagnostika və müayinə vasitəsi ilə uşaqda həqiqi diqqət yayılması sindromu, yanaşı olaraq hiperaktivlik, impulsivlik, deməli, sindromuna da rast gələ bilərik. Epilepsiyanın digər bir növü isə, deməli, mioklonik epilepsiyadır. Bu nə deməkdir? Bu, uşaqda və yaxud da ki, böyükdə sanki tok vurması şəklində bir epilepsiyalardır. Yəni, əlində qəfil əsmə, bütün bədənin sanki diksinməsi şəklində epilepsiya tutmaları olur. Uşağın huşu bu vaxtı yerində olur. Məsələn, əgər əlində nəyisə saxlayıbsa, həmin vaxtı qəfil əlindən əşya düşə bilər. Çünki əlində qəfil titrəmə olur, əsmə olur. Və yaxud da ki, bədənində qəfil diksinmə formasında əsmələr ola bilər. Bax, bu da mioklonik epilepsiyalardır. Bunlar da get-gedə artırsa, bax, bunları da düzgün diagnostika eləmək lazımdır. Çünki diksinməyə oxşayır, qorxuya oxşayır, əsməyə oxşayır. Amma bunları dəqiq ayırt etmək lazımdır. Bədənin əsməsi ilə gedən bir xəstəlik də var. Bu çox oxşayır bu mioklonik tutmalara. Buna tiklər deyirlər. Bu nə deməkdir? Yəni, tiklər bədənin müxtəlif üzvlərində yaranan qeyri-iradi stereotip hərəkətlərdir. Tiklər çox vaxtı həyəcanlanan, qorxan, müəyyən bir müddətdə stres keçirtmiş, çox möhkəm qorxu keçirtmiş uşaqlarda müəyyən müddətdən sonra bax, bu tiklər formalaşır. Ən sadə tik göz vurmasıdır. Yəni, uşaq ya bir gözü ilə, ya iki gözü ilə göz vurma şəklində tik hərəkətləri eləyir. Bu tiklər getdikcə yayıla bilir. Yəni, göz vurmadan bu keçə bilər ağzın bir tərəfə əyilməsi, keçə bilər qaşları qaldırma şəklində, ağzını mırçıldatma şəklində və yaxud da ki, keçə bilər uşağın çiynini atması şəklində tiklərə və yaxud da ki, qeyri-adi boyun hərəkətləri eləyə bilər, əl hərəkətləri eləyə bilər, qeyri-adi. Bax, bunlar artıq mürəkkəb motor tiklərdir. Hətta vokal tiklərə də biz rast gələ bilərik. Vokal tiklər nə deməkdir? Yəni, uşaq fərqli-fərqli səslər çıxardır öz boğazından. Çox vaxtı valideynlər bizə müraciət edirlər, deyirlər, doktor, bu uşağın öskürəyi keçmir. Bu elə daimi il boyu bu uşaq boğazında fınxırır, nəyisə qalıb, elə bil ki, boğazında eləyir daimi. Bax, bu daimi belə qeyri-adi səsləri daimi çıxartmaq özü də öskürəyə vaxtdakı nəyisə boğaz probleminə bağlı olmaya bilər. Bu özü bir tikin forması ola bilər. Səslər çıxartma və yaxud da boğaz səsləri öskürmə, fınxırma şəklində deməli, uşaqlarda vokal tiklər ola bilər. Bu tiklərlə yanaşı bəzi uşaqlarda eyni vaxtda biz kəkələmələr də görə bilərik, tutulmalar görə bilərik nitqində. Tikləri olan uşaqlarda yanaşı olaraq, məsələn, bunu biz Tourette sindromunda görürük, yanaşı olaraq nevroz da olur. Nə kimi nevroz görürük? Çox vaxtı fobik nevroz, qorxu nevrozu görürük, obsesiv kompulsiv nevroz, takıntı nevrozları deyirik, sayrışan fikirlər və sayrışan hallar nevrozu deyirik. Bax, bu nevrozlar olur. Bu nə deməkdir? Birincisi, fobik nevrozdan başlayaq. Yəni, tiki olan və yaxud da ki, olmayan uşaqlarda fobik nevroz varsa, bu uşaq hər şeydən qorxur, hər şeydən diksinir, hər şeyə qəfil reaksiya verir. Qaranlıq otağa keçə bilmir, tək yata bilmir, anasına çox bağlı olur, valideyninə çox bağlı olur. Tək qala bilmir. Bax, belə uşaqlarda artıq xəstəlik 6 aydan çox bu vəziyyət davam edirsə, bu artıq fobik nevrozun əlamətləri olur.
Dediyim kimi, uşaqda ola bilər obsesiv-kompulsiv nevroz. Bu nə deməkdir? Sayrışan fikirlər və sayrışan hallar nevrozu. Belə uşaqlarda çox vaxtı fərqli-fərqli beyində fikirlər olur. Məsələn, ən çox biz gördüyümüz obsesiv-kompulsiv nevroz təmizlik nevrozudur, titizlik nevrozudur. Yəni, bu insanlar həm böyüklər ola bilər, həm uşaqlar, xüsusilə cinsi yetkinlik dövründə 14, 15, 17 yaş olan insanlarda mikrob qapmaqdan qorxurlar. Biz belə şeyləri böyük yaşlarda da çox görürük. Çünki bu yaşlarda müalicə olunmayan nevrozlar sonra insanlarda böyük yaşacan davam edir və müalicəsi demək olar ki, mümkün olmur. Yəni, o qədər dərinləşir ki, bir nevroz belə insanları bu takıntılı fikirlərdən çıxartmaq mümkündür. Ona görə nə qədər tez başlayıbsa, elə xəstəlik başlayan kimi, nevroz başlayan kimi nə qədər tez bunun üstünə düşüb müalicə eləsək, o qədər böyük yaşlarına bu problem qalmayacaq. Yəni, məsələn, bu insan birincisi əşyalarını ayırır, öz əşyalarına heç kimin toxunmağına imkan vermir. Nəyəsə əl vurursa, əlini gedib dəfələrlə yumaldır, o elə bilir ki, oradan onun əlinə mikrob keçdi, o mikrob onun bədəninə keçdi. Və yaxud da ki, səliqəyə, yəni nəyəsə düzməyə və ya bu düzülüşün, bu belə deyək, səliqənin pozulmasından qorxurlar. Məsələn, kitablarını bir-birinin üstünə səliqəli düzüb, əgər kimsə onu dağıdırsa, yerini dəyişirsə, o möhkəm həyəcan keçirdir, narahatçılıq keçirdir, əsəb keçirdir. Hər şeyin düzənli olmasını istəyir və bu həm özünü yorur bununla, həm ətrafdakıları yorur. Və yaxud da ki, sayrışan fikirlər ola bilər. Məsələn, daimi beyninə bir düşüncələr gəlir ki, mən qapını bağlamadım və yaxud da ki, ütünü keçirtmədim və yaxud da ki, görən o əşyanı yerinə qoydum mu, açarımı götürdüm mü və s. O fikirlər daimi olaraq bu insanları yorur və bu fikirlərlə yanaşı bu insanlarda eyni zamanda yuxu pozuntuları da ola bilər. Depressiyalar da görə bilirik. Məsələn, çox özlərinə qapılırlar, bayra çıxmaq istəmirlər. Əhval ruhiyyələri həmişə pis olur. Giyinmək, keçinmək, özlərinə baxmaq istəmirlər. Yəni, çox özlərinə qapalırlar və dediyim kimi, bu xəstəlik nə qədər çox insanla uzun müddətli davam edirsə, bir o qədər çox bunun müalicəsini aparmaq çətin olur. Ümumiyyətlə, bütün bu bir çox sadaladığımız xəstəliklərin müalicəsində əsas problem nədir? Yəni, problem beyindədir. O qıcıqlanma mərkəzi, o takıntıların mərkəzi, o ləngimələrin mərkəzi, bunlar hamısı bizim mərkəzi sinir sistemimizlə bağlıdır, yəni beynimizlə bağlıdır. Və bunların belə deyək, müalicəsində də mütləq mərkəzi sinir sisteminin birinci növbədə müalicəsi ilə başlamaq lazımdır. Mən burada xüsusilə bizim mərkəzimizdə yeni belə deyək, istifadəyə verilmiş bir müasir aparat haqqında danışmaq istəyirəm. Bu aparat TDGS aparatı adlanır, transkutan neurostimulyasiya aparatıdır. Deməli, bu aparat biz xarici ölkələrdən Azərbaycana gətirmişik və uğurla mərkəzimizdə tətbiq edirik. İndi təsəvvür eləyin ki, bax, biz mən uzun müddət əqli və inkişaf ləngimələrindən, nitq ləngimələrindən danışdım. Yəni, əqli və inkişafı geri olan uşaqlarda. Bəzi hallarda valideynlər aylarla deməli, müalicələr, dərman müalicələri eləyirlər, amma istədikləri effekt əldə eləyə bilmirlər. İstifadə eləyəcəyimiz bax, bu aparat, beyin stimulyasiya aparatını, biz məhz belə ləngiməsi olan, nitqi geri qalan, əqli qavraması geri qalan uşaqlarda çox uğurla tətbiq edirik. Belə ki, aparatın bir funksiyası var. Bu aparatın iki elektrodu var. Elektrodun biri beyni inkişaf elətdirən, oyandıran, fəaliyyətini artırandır. Digər funksiyası isə əksinə çox oyanmış, əsəbi, qıcıqlanmış beyni sakitləşdirir. Ona görə biz bunu həm oyatmaq, həm üçün tormozlamaq üçün istifadə edə bilərik. Oyatmaq üçün nə istifadə edə bilərik? Məsələn, dediyim kimi, nitqi, əqli qavraması ləng olan uşaqlarda biz oyadıcı stimulyasiyadan istifadə edirik. Beynin xüsusi nöqtələrinə bu elektrodu biz qoyuruq. Heç bir ağrı verməyən bir proseduradır. Biz həmin yerlərə bu aparatı bağlamaqla aparatdan, yəni elektroddan beynin içinə siqnallar ötürürük. Bu siqnallar stimulyasiyadır. Həmin o qoyduğumuz bölgədin altında beynin həmin hissəsini oyadır,
o hissədə qan dövranını yaxşılaşdırır, sinaptik əlaqələri gücləndirir və beynin həmin bölgəsinin aktivliyinin artmasına kömək edir. Məsələn, nitqi ləngiyən uşaqlarda biz bu aparatı nitq mərkəzlərinin üzərinə qoyuruq. Yəni, bu dərmansız müalicədir də, belə deyək. Məsələn, o valideynlər ki, hətta dərman da istifadə ediblər, psixolog, logoped istifadə ediblər, bana istədikləri effekti əldə edə bilməyiblər. Biz tövsiyə edirik ki, bax, bu müasir aparat müalicəsindən istifadə eləsinlər. Çox böyük effektivlik var bu aparatda. Dediyim kimi, biz bunu Amerika Birləşmiş Ştatlarından, xarici ölkələrdən xüsusi sifarişlə Azərbaycana gətirmişik. Bax, nitqi ləngiyən uşaqda biz nitq mərkəzlərinin üstünə qoyuruq və oradan nitq mərkəzlərinə qıcıqlanma gedir, impulslar gedir və nitq mərkəzləri ayılır, uyanır, fəaliyyətə başlayır. Və yaxud da ki, uşaqda, məsələn, qavrama problemləri var. Müəllimlə məşğul olur, beynə heç nə girmir, götürmür, uşaq çox ləngdir, qavraması çox zəifdir, məntiqi inkişafı çox zəifdir. Məsələn, psixolog, logoped və yaxud da ki, müəllimlə məşğul olur, uşaq qabağa gələ bilmir. Belə uşaqlarda biz bunu qavrama mərkəzləri var, bu limbik sistemdir. Bu mərkəzlərin üzərinə qoymaqla o mərkəzlərin fəaliyyətini aktivləşdiririk və uşağın qavramasında, anlamasında, dərsi götürməyində və yaxud da ki, psixoloji onun məşqələrində çox müsbət dəyişikliklər əldə edirik. Dediyimiz kimi, aparatın tam fərqli bir təsiri də var. Bu, turmuzlayıcı təsirdir. Yəni, aparatın biz funksiyasını dəyişməklə, onun elektrodlarını dəyişməklə, bu dediyimiz tik xəstəliklərində, kəkələmədə, qıc olmalarda, məsələn, nevrozların özündə biz bu mərkəzləri dəyişməklə əksinə beyni sakitləşdirə bilərik. Məsələn, çox agresiv, əsəbi, tez qıcıqlanan, nevroz insanlarda, histerik nevrozlarda biz o mərkəzlərə qoymaqla beynin özünün o mərkəzlərinin sakitləşməsinə, əsəbliyin azalmasına, yəni heç bir hətta dərmansız belə bunu tətbiq edə bilirik, dərmansız müalicəsinə səbəb ola bilərik. Və yaxud da ki, məsələn, uşaqda tiklər varsa, kəkələmə varsa, belə uşaqlarda da oyanıqlığı həyətdən artıq olan o mərkəzlərə o aparatları qoymaqla belə sakitləşdirici təsirlər əldə edə bilirik. Dediyimiz kimi, əgər uzaq rayonlarda qalan vətəndaşlarımız varsa ki, hansılar ki, bax, bu kimi problemləri var və onlar da gəlib bu müalicələrdən istifadə eləmək istəyirlər, amma qalmağa yerləri yoxdur. Bizim Reflex Rehabilitasiya Mərkəzinin qonaq evləri var. Bu qonaq evlərində onlar müalicə müddətinin, tam müalicə müddətinin sonuna kimi 10 gün, 15 gün, 20 gün müddətində qala bilərlər və bizim mərkəzimizin müasir müalicələrini, rehabilitasiyalarını götürə bilərlər. Mən biraz da istəyirəm, deməli, əgər vaxtımız varsa, baş ağrılarından danışım. Çünki bizə baş ağrıları ilə də çox müraciətlər olur. Xüsusilə son vaxtlar miqren xəstələrinin sayı həddən artıq çoxdur və bizə çoxlu miqdarda belə miqren pasiyentləri müraciət edirlər və xüsusilə xroniki miqren xəstələri müraciət edirlər. Ümumiyyətlə, baş ağrılar, birincili baş ağrılarının ən çox yayılan növü miqrendir. Miqreni çox sadə ayırd eləmək olur digər baş ağrılarından. Nəyə görə? Çünki miqrenin özünün bir fərqli xüsusiyyəti var. Baş ağrısının fərqli xüsusiyyəti var. Birincisi, miqren baş ağrıları çox vaxtı unilateral olur. Yəni, başın bir tərəfində olur. Çox vaxtı xəstələr başımın bir tərəfi ağrıyır, gözümün ətrafı, təpəmin bir tərəfi ağrını bu cürünə göstərirlər. Lakin, əlbəttə, nadir hallarda bilateral, yəni iki tərəfli miqren xəstələrinə də rast gəlir, amma çox vaxtı bir tərəfli olur. Və ağrının xüsusiyyəti də çox vacibdir. Ağrı çox şiddətli olur. Və eyni zamanda ağrı zondlayıcı xarakter daşıyır. Xəstə elə bilir ki, başına bir bıçaq soxublar və yaxud da ki, güppuldayan və yaxud da ki, döyünən şəkildə baş ağrılar olur. Və baş ağrıları ilə yanaşı da xəstənin mütləq şəkildə ya fotofobiyası, yəni işığa həssəs olur, xəstənin başı ağrıyan vaxtı işığı görmək istəmir, qaranlıq otağa çəkilir və yaxud da ki, fonofobiyası olur, yəni səsdən xəstə çox həssas olur, səs eşitmək istəmir, sakit bir otağa çəkilir
Və yanaşı olaraq çox vaxt belə xəstələrdə ürək bulanma, öymə, qusma, yanaşı olaraq bu əlamətlər olur. Miqren ağrısı biraz uzun çəkən ağrıdır. Çox vaxtı xəstələrdə başlayır, məsələn, 3-4 saatdan ta 3 günə kimi çəkən ağrılar olur. Əgər xəstə dərmanlar içirsə, sağalmırsa, xəstəliyi 6 aydan çoxdursa, günün, belə deyək, ayın 15 günündən çox bu adamın başı ağrıyırsa və dərmanlar da kəsmirsə, biz tövsiyə edirik ki, bunun ən müasir müalicəsi var. Başa, boyuna, gicgaha biz iğnələr istifadə edirik, buna botinoterapiya deyirik. Bax, bu müasir müalicələrdən istifadə edib bu dəhşətli baş ağrılarından qurtula bilərlər. Bugünlük hələlik mən sizə bu qədər məlumatlar çatdırdım. İnşallah növbəti verilişlərdə sizin təkliflərinizlə biz digər nevroloji xəstəliklər həm uşaqlarda, həm böyüklərdə, digər nevroloji problemlər haqqında da sizə geniş məlumat verməyə çalışacağıq. Bu qədər, sağ olun, salamat qalın. Təbii üsullarla min dərdi min bir dərmanı doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, miqren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Diqqət, diqqət, kino, televiziya sahəsi, musiqi üzrə skripka ixtisasına yələnmək istəyənlərin nəzərinə aktyor, rejissor, video operator və montaj, jurnalist və telemüxbir, eyni zamanda skripka üzrə mükəmməl musiqiçi olmaq istəyənlər. EFTV-nin nəzdində fəaliyyət göstərən ixtisas kurslarına yazılaraq qeydiyyatdan keçə bilərlər. Dərslər tanınmış və təcrübəli müəllimlər tərəfindən keçirilir. Şansınızı qaçırmadan EFTV-nin yaratdığı bu fürsətdən maksimum yararlanmağın vaxtıdır. Əziz dost, peşəkarlardan dərs al, sən də bir peşəkar ol. Baş ofis, Nəsim rayonu, Ceyhun Hacıbəyli küçəsi 115, hərbi prokurorluqla 100-100. Əlaqə nömrəsi 055-785-84-83. Türkiyədə təhsil almış, uzun illər Türkiyədə çalışmış uzman mama ginekoloq doktor Ayten Nəcəfəliyeva hal-hazırda Bakıda HB Güvən klinikasında fəaliyyət göstərir. Ayten xanım riskli hamiləliyin təqibi, Dopplerlə ultrasəs müayinəsinin icrası, keysəriyyə, normal doğum və bütün növ ginekoloji əməliyyatları açıq və laparoskopik yöntəmlə icra edir. Ayten xanım vaginoplastika, sidik qaçırmanın müalicəsini də uğurla həyata keçirən peşəkar həkimdir. Eyni zamanda sonsuzluğa qarşı mükəmməl müalicə metodları tətbiq edir. Ünvan: Bakı şəhəri, Atatürk prospekti, Ayna Sultanova heykəlinin yaxınlığı. Əlaqə nömrəsi 055-341-5080. Ala doktor tip kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tip bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalı, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, Hicama, stomatolog assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-3258, 070-206-6026.